Mən dağların yaban gülü, kürəklərin yerikəniyəm. Yurdumun tarla sümbülü, tarlanın sümbül dəliyəm. Mən fəsillər qalasıyam, bətnimdəki dörd divarla, mərhəmətin mayasıyam. Böyüyürəm təmtəraqla, mən könüllər bağlanıyam. Hər ürəkdə bir qələməm, mələklərin sultanıyam. Məkanla, zamanda tənəm, mən daşların bərrağıyam. Mən daşların bərrağıyam, aynaların şəffaflığı, zülmətlərin çırağıyam, gündüzün günəş xanlığı. Mən imtihan aləmiyəm, aləmlərdə sirri sual, səmada bulud gəmiyəm, yer üzündə qoca bir nal. Mən kitabam, mən əsərəm, ocağam göz çırağına, yanğıda atəş gəzərəm, su səpərəm yanğınına. Mən fələk yazan günaham, günahda məsum bir bəbək, tövbədə oturan şaham, əllərə uzanan ətək. Mən həm varlıq aləmiyəm, həm də yoxluğun ağası, həm yaşamın sərvəriyəm, həm də ölümün çağası. Cananam mən can içində, canlı və can oynağıyam, vicdanın baş köşəsində məhkəmələr qaynağıyam. Mən bir ali həqiqətəm, mən bir ali həqiqətəm, həqiqətin sir pərdəsi, bakir eşqə məbədəm, məbədin alov zərrəsi. Mən həm sənəm, həm o, həm mən, bir bütünəm, bütün aləm. Məşhəl aləmdə dinəm, dünyada səssiz bir ələm. Mən bir məlamət dərvişi, süfrələrin naz neyməti, varla yoxun gedib gəlişi, zülümlərin qiyaməti. Mən kiçik bir qul zərrəsi, zərrədə böyük tanrıyam, minbərdəki azan səsi, vəhdət-i vücud tanıyam.